Спонсор Баку Сити Хоспитал. Аяқларыңызда ағры, шишкенлік, варикоз генішленме варса, ағрысыз, кесіксіз, қансыз лазер үсулуйла узман үрек-тамар cerrahı Арзу Вахидоғлы тарафынан icbari tibbi sığortayla Baku City Hospital'da əməliyyat oluna bilərsiz. Yerlər məhduddur. Ətraflı məlumat almaq üçün 050 742 22 33 nömrəsi ilə əlaqə saxlayın. Gastroenterolog hepatolog Türkan Alyarova Baku City Hospital'da gastritler, reflüks xəstəliyi, köp, həzimsizlik, mədə və 12 barmaq bağırsaq quraları, qaraciyər problemləri, virus hepatitləri, yoğun bağırsaq xəstəlikləri, babasil düyünləri, bağırsaq çatı, qıcıqlanmış bağırsaq sindromu və bir çox xəstəlikləri müalicə edir. Əlaqə nömrəsi 055 242 1542. Baku City Hospital'da urolog androlog Mir Hikmet Qiyasov tərəfindən icbari tibbi sığortayla böyrək daşı əməliyyatları tamamilə ödənişsiz icra olunur. Əlaqə nömrəsi 050 662 69 92. Qadınlar arasında ən çox rast gəlinən onkoloji xəstəliklərdən biri süd bəzi xərçəngidir. Lakin vaxtında edilən müayinə ilə bu xərçəngin ölümündən xilas olmaq mümkündür. Bunun üçün ildə bir dəfə mamografiya müayinəsindən keçmək tövsiyə olunur. City Hospital'ın mamografiya şöbəsinin sponsorluğu ilə radioterapiya verilişinə baxırsınız. Xoş gördük hər birinizi, hörmətli Səhiyyə televiziyasının izləyiciləri və Xəzər FM-in dinləyiciləri. Radio terapiya verilişindəyik hal-hazırda və qonağımız psixiatr Həlimə Qəmərlinskayadır. Doktorla artıq silsilə münasibətlər haqqında söhbətlərimiz olub. Bugün də həmin silsiləni davam etdirmək niyyətimiz var. Əsas vacib olan məqam valideynlər və övladlar arasındakı toksik, bizim dildə tərcümə eləsək, zəhərli münasibətlərdir. Bu zəhərli münasibətlər valideynlər və övladlar arasında da ola bilər, ata və oğul, qız və oğul və yaxud qız və ana arasında da ola bilər. Eyni zamanda ata-qız münasibətlərində də kifayət qədər zəhərli motivlər ola bilər. Və əksinə, burada ataların oğullara, anaların qızlara olan münasibətini yox, həm də çarpaz formada bu münasibətləri aydınlaşdırmağa çalışacağım. Kifayət qədər çox suallarım var. Düzdür, mənim oğlum olmasa da bacımın oğlu var. Orada da müəyyən problemlər yaşamışam. İki qızım var. Orada da müəyyən problemlər gözəlliklərlə bərabər təbii ki yaşamışam. Doktor, xoş gəlmişsiniz. Xoş gördük Günay xanım. Yenə gözəlsiniz hər zaman olduğu kimi. Mavi-mavi, dəniz-dəniz, səma-səma. Birinci sualım bundan ibarətdir ki, təhqir tərbiyə edir. Aha, belə aktual dərdimizə həmən girdik. Təbii ki, yox. Hətta biz belə tənqidi götürsək, elə təhqirə hələ gəlib çıxmırıq. Tənqid də konstruktiv və destruktiv olur. Və çox vaxt insanlar elə bilir ki, nə isə tənqid edəndə bu artıq konstruktiv bir yanaşmadır. Xeyr, konstruktiv tənqid motivasiya edir. İnsanı təhrik edir ki, o nə isə etsin. Amma tənqid özü bu destruktiv insanın daxilində belə deyək, öz güvəni aşağı salmaq və onu yetərsiz hesab eləmək. Yetərsiz və həvəssizlik yaratmaq kimi bir üsuldur. Yox, biz əgər təhqirə keçirik, təhqir ümumiyyətlə, ünsiyyətdə aqressiyanı bildirən bir instrumentli vasitədir. Təhqirlər verbal zorakılıqdır, təcəvvüzdür. Ona görə buna yol verilməz heç bir halda. Təəssüflər olsun ki, hələ də təhqirlərdən istifadə edirlər. Təhqir deyəndə, məsələ üçün, təbii ki, burada şəxsiyyəti alçalan sözlərdən də getmək olar. Amma bəzən valideynlər fərqini olmadan eləyirlər. Məsələn, müqayisə məsələsi. Flankəsin qızına bax, səndən eyni yaşıddadır, nailiyyətləri budur. Flankəsin oğluna bax. Bu təhqir sayılırmı, uşağın özgüvənini aşağı salırmı?
təhqir sayıla bilər. Baxmayaraq ki, bir mənalı burada alçaldıcı söz demədən, amma müqayisə özü nəyi bildirir ki, kimsə səndən yaxşıdır və əgər siz dediyiniz toksik münasibətlərdən danışırıqsa, ailədə şiddət, məsələ, kimdənsə müqayisə ilə başlayır ki, mən daimi gözləntiləri məmnun etməliyəm valideynlərim və yox ancaq valideynlərim, başqa bir uşaqların valideynləri, ona görə ki, məni övlad olaraq digər övladla müqayisə edirlər və hər tərəfli, belə deyək, çox şaxəli yerdən mən mücadilə aparmalıyım ki, mən kimə oxşamalıyım, kimdən yaxşı olmalıyım. Bu kifayət qədər böyük stresdir və onu da demək istəyirəm, o qədər bu mövzu aktualdır və heç vaxt aktuallığını itirmir. Mən artıq bilmirəm, bəlkə bir 10 ildən çox bu mövzu ilə bağlı çıxış eləyirəm. Niyə? Məhz həkim-psixiatr kimi təəssüflər olsun ki, xüsusilə xanımları, bəlkəm onlar bunu daha çox dərk edir, ola bilsin, bəlkəm bəylər buna normal baxır ki, valideynlər ola bilər də kimdən anlamayıb deyirlər uşaqlıqda. Amma xanımlar dərk edərək 70-80% xanımların, hansı ki gəlir artıq belə deyək 25 yaşdan sonra təşviş pozuntu ilə, depressiv epizodla, mənə deyirlər ki, məni valideynlər çox tələbkar oldular mənə qarşı, məndən çox bir şey istəyiblər, xüsusilə anadan mən dəstək görməmişəm, daimi hansısa nöqsanlar tutublar, daimi məndən nə isə əldə etmişəmsə tərif etməyiblər, deyiblər ki, onsuz da eləməliydin, nə eləməliydin ki, biz sənin üçün o qədər bir şeylər eləyirik, sən yaxşı oxusan, lap yaxşı eləməliydin, borcundur. Yox, bir balaca büdrüyürdüm, mənim üstümə gəlirdilər və mən daimi özgüvən aşağı olmuşkən böyüyürdüm. Və yaxud da, məsələn, uşaqlar, balaca uşaqlar olanda deyir ki, məsələn, mən nə eşidirəm? Deyir ki, oyuncaq. Mən istəyirəm, istənilən bir oyuncaqla oynayayım. Deyirlər ki, yox, sən bunu et, ondan sonra oyuncaqla oynayacaqsan. Yəni, sevgini və qayğını qazan. Daimi qazan. Bir dəfə yox. Biz deyirik ki, uşaqları motivasiya edin. Yaxşı, onlar dərs oxumaq üçün nə isə onlara bir tərif kimi, bir premium, bir bonus kimi hazırlayım. Amma da bu hər zaman şəkildə olduqda işləmir axı artıq. Onda ümumiyyətlə uşağı fədakarlıq və əvəzsiz sevmək hissinə məhrum eləyirik. Elə olur, elə olur, elə bayaqları efirdə də danışırdıq. Çox vacib bir aktual tibbi bir problem vaginizm kimi. Məsələn, bir xanım gəlib mənə müraciət eləyəndə vaginizm nədir? Psixosomatoform bir pozuntudur. Yəni, psixikada gərginlər, narahatçılıqlar, qorxular keçir əzəliyə. Ayaqlarda əzələ, kiçik çanaq orqanların və əzəllərin deməli gərginləşməsinə gəlib çıxarır. Deyir ki, anam mənə qarşı sevgi göstərməyib. Deyib ki, mən sənə qayğı göstərim, bəsdir. Hətta belə nəvaziş istəyəndə övlad, xüsusilə qız uşağı biraz belə çəkindirib, hətta belə itəliyən kimi olub ki, sənə düşmür. Deyir, heç məndən soruşmur ki, necəsən? İşlərin necədir? Necə olmalıdır? Olmalıdır da normal olmalıdır. Nə gözləyirsən? Yəni, bu, bax, ailədə şiddətdir və toksik münasibətlərdir. Şiddətə gəldik. Bizim məşhur el deyimimiz, düzdür, bu barədə sosial şəbəkələrdə son zamanlar kifayət qədər danışırlar, amma Həlimə Qəmərlinskayanın da bu mövzuya münasibətini bilmək istəyirəm. Qızını döyməyən dizini döyər. Bax, belə pauza götürdüm. Ümumiyyətlə, uşaqlar heyvan deyil ki, onları döyəsən, əl qaldırasan. Bəlkə səs tonu ilə nəsə izah etmək olmaz ki, tutam ki, haradasa qorxsun, əgər əllərini soxur, barmaqlarını rozetkaya, elektrik rozetkaya soxur, hə, siz bədən dilinizlə qorxuda bilərsiniz ki, vay, vay, cız və s. Amma döymək bu nə deməkdir? Özü də ki, görürük, nənə də fəsadlanır. Bir balaca gücünü düzgün tarazlaşdırmasa, fəsadlarla böyüyə bilər. Və yaxud, xüsusilə qız uşağı, o vərdiş yarana bilər ki, məni döyə bilərlər və ona qarşı o olan şiddət, fiziki şiddət həyat yoldaşı tərəfindən dəfələrlə fiziki şiddətə dözür, depresiv epizoda intihar fikirlərə qədər gətirib çıxarır. Ki, niyə? Mənim ixtiyarım yoxdur bir söz deməyə, mən onsuz da evdə döyüblər. Doktor, bir tərəfdən valideyni günahlandırır uşağı döydüyü üçün, amma
etiraf edeyim, uşaq vaxtını, yəni mənim övladlarım uşaq olanda mən də onlara belə günahım olub. Təbii ki, bunun üçün müalicə almışam ki, eləməyim, amma bəzən axı ana özü fərqində olmur nə elədiyinin. Bu zaman o analar nə etməlidir? Yəni, başa düşürsən ki, bu doğru deyil, amma qəzəbli anında özünü idarə edə bilmirsənsə, o zaman nə etməliyik? Bəli, elə problem ondan başlayır ki, çox vaxtı, bilirsiniz necə, bu o qədər çox şaxəli, multidisiplinar bir problemdir ki, məsələn, baxın da, ana ilə atanın və yaxud ana ilə qaynana ilə və yaxud ana ilə öz valideynlərlə münasibətləri, toksik münasibətləri onda hər hansı bir psixoloji durumunu dəyişdirir. Çox vaxtı, yenə deyirəm, fəsadı o olur ki, stresə müqavimət enir və stresə müqavimət endikdə bu emosiyaların kontrolunu eləyə bilmir. Yəni, qəzəb impulsları gəlir, bu özünü dərk eləmir ki, mən bununla nəyi təsdiq eləmək istəyirəm, nədir mən narahat eləyən, həqiqətən mi mən gəlib məhz uşağa aqressiyanı tökürəm. Çox vaxtı da nəyi görürəm? İnsanlar işdə özlərini çalışır maksimum ki, o qalan stresə müqavimət öz öhdəliklərini yerinə yetirir. Daha evə gəlir, loru desək, özünü buraxır da, yəni. Çox aqressiv, çox qıcıqlı, uşaq həyat yoldaşı vaxtında çay gətirmədi, uşaq biraz səs-küy saldı, biraz oynaşır ortalıqda və yaxud telefon götürür, səsini yüksəldir. Bəli, bu atada və yaxud anada böyük aqressiya yaradır və insanlar öz emosional durumuna fərqində deyillər. Yəni, bu durumda əgər övladınıza əl qaldırırsınızsa və bununla bacarmışsınızsa, mütləq şəkildə psixiatra getmək. Bəli, bəli. Yoxsa psixoloq əvvəlcə olar, amma bu birbaşa məncə psixiatrla fərziyyətdir. Əgər artıq yanaşı digər bir əlamətlər də var ki, bu qıcıqlıdır, əsəbidir, gecələr yatmır, yəni kliniki əlamətlər varsa psixiatra getməlidir, təbii psixoterapiyaya da, getməlidir. Yox, digər bir şeylər yoxdur, emosional tükənmədir, stresin müqaviməti enib psixoloqa gedə bilər ki, mən agressivəm. Amma bilirsiniz, insanlar mən həmişə deyirəm, mən belə insan görməmişim ki, adam öz ayağından gəlib deyir ki, mən agressivəm. Yəni evdə deyib gəlirlər bunlar. Evdə deyirlər, evdəkilər deyirlər ki, sən agressivsən. Normal deyirsən ki, adam özünü idrak edir və başa düşür ki, bu doğru deyil və özü gedir müalicəyə. Bəli, adət çox az olur. Xüsusilə psixoloqlara İndi mənə çox maraqlı olar ki, psixoloqa sırf insanlar gələr ki, mən agressivəm, məni düzəld. Mən elə getmişəm. Maşallah. Mən elə olum ki, mən agressivəm, idarə edə bilmirəm və elə müalicə almışam. Doktor, dediniz ki, bayaq uşaq gəlir ananı qucaqlamağa, ana uşağı itələyir. Bəli. Bu, bəzən öz ailəsində gördüyü ailə modelini təkrarlamadı. Bəzən insanlar var ki, temperamenti elədir ki, qucaqlaşa bilmir. Məsələn, bir maraqlı qısa hekayə danışım. Bir tanışımız var idi, deyirdi ki, anam məni heç vaxt öpmürdü, qucaqlamırdı, sevmirdi və mən bu səbəbini anlamırdım, evin tək qızı idi. Və sonra, illər sonra anam artıq dünyasını dəyişəndə son nəfəsində mənə dedi ki, mənim səni ömür boyu burnumun ucu göynüyüb, səni qucaqlamaq istəmişəm, amma mənim 10 il uşağım olmadı. Mən Allaha dedim ki, mənə övlad ver, mən onu heç vaxt öpməyəcəm, əzizləməyəcəm. Yəni, bu belə deyək də, Tanrı ilə qəribə bir müqavilədir, amma bu da sağlam bir, necə deyim, arzu etmə şəkli deyil, razıyam. Yəni, dünyaya uşaq gətirib onu öpməyəcəksən, sonra dünyaya niyə gətirirsən? Başqa bir məqama toxunmaq istəyirəm ki, bəzən valideynlər uşaqlarının həddindən artıq nazlı, işvəli, ərköyün olmağını istəmədiyi üçün öz sevgilərinin, öz emosiyalarını özlərində saxlayırlar. Laqeytlik, yalançı laqeytlik doğru tərbiyədirmi? Xeyr. Övladın bir periodu var. Ümumiyyətlə, məncə ömür boyu bizim ona o nəvazişə, valideyn nəvazişinə ehtiyacımız var. Amma bir period var ki, uşaq qayğını, sevgini xüsusilə qucaqlamaqda, öpməkdə, nəvaziş görməkdə, sığallaşmada görür. Ehtiyacı böyükdür. Yəni, onlar daha rahat yatır, daha özünü, belə deyək, təhlükəsiz mühitdə hiss edir. Bu mütləqdir ki, balaca uşaqları qucaqlamaq lazımdır. Hətta biz böyüyəndə, məsələn, bir-birimizə axı simpatiyanı, sevgini, təbriki necə göstəririk? Bir-birimizi qucaqlayırıq. O bizdə bədən dili ilə bir-birimizə göstərilən bir qayğıdır, sevgidir.
dəstəkdir. Təbii ki, uşağa lazımdır. Yəni, laqeyd olmaqda lap belə siz nə qədər soyuqsuz, emosiyalarınızı göstərə bilmirsiniz, amma bilin ki, qarşı tərəf onu texniki olaraq gözləyir sizdən. Yəni, valideyn gərək təbii ki, empatiya göstərsin. Yenə qayıdırıq ona ki, stresin müqaviməti düşən halda, məsələn, biz sizlə emosional sönmədən danışdıq, tükənmədən danışdıq. Elə orada fəsad nədir? Fəsad ondan ibarətdir ki, insanda empatiya azalır və o öz övladının hansısa keçirdiyi duyğuları dəstək etmir, hiss etmir ki, uşaqda problem var, bəlkə məktəbdə mobbing bir qurbanıdır, bəlkə bullying qurbanıdır, bəlkə şəxsi həyatında nəsə problem var və haradasa 13-14 yaşlarında övladlar başlayır ümumiyyətlə bunu gizlətməyə, bölüşmür, paylaşmır. Əgər dəstək görmürsə valideynlər, əgər açıq bir dialoq yoxdursa, əgər maraqlı deyilsə valideynə onu paylaşmır. Hə, super, əgər onun yaxşı bir dərk edici bir dostları var, ən azı dostlarla paylaşsın, yoxsa övladların belə 14 yaşında durub özünün imkanı da yoxdur axı psixoloqa getsin. Yəni 14 yaşında övladı valideynlə gərək qəbul eləyəsin psixoloq. Ancaq 18 yaşa çatmış insanlar özü müraciət eləyə bilər. Heç valideyn bunu dərk edəmədən övlad necə psixoloqa müraciət eləsin ki, məsələn, mənim məktəbdə belə bir problemim var. Və yaxud mən özümü təqdim edə bilmirəm. Mən həm yaşıdların arasında özümü rahat hiss edə bilmirəm. Sosial fobiyalar yaranır, amma valideynlər bunu dərk eləmir. Öz maraqlarında tükənmiş vəziyyətdə fədakar olaraq çalışırlar, evə gəlirlər və elə bilirlər ki, valideyn sevgisi odur. Fədakar valideyn. Valideyn öhdəliyi ancaq bundan ibarətdir. Sponsor Baku City Hospital. Ayaqlarınızda ağrı, şişkinlik, varikoz genişlənmə varsa, ağrısız, kəsiksiz, qansız lazer üsulu ilə uzman ürək-damar cərrahı Arzu Vahidoğlu tərəfindən icbari tibbi sığorta ilə Baku City Hospitalda əməliyyat oluna bilərsiniz. Yerlər məhduddur. Ətraflı məlumat almaq üçün 050 742 22 33 nömrəsi ilə əlaqə saxlayın. Gastroenterolog hepatolog Türkan Alyarova Baku City Hospital'da gastritlər, refluks xəstəliyi, köp, həzimsizlik, mədə və 12 barmaq bağırsaq xoraları, qaraciyər problemləri, virus hepatitləri, yoğun bağırsaq xəstəlikləri, babasil düyünləri, bağırsaq çatı, qıcıqlanmış bağırsaq sindromu və bir çox xəstəlikləri müalicə edir. Əlaqə nömrəsi 055 242 1542. Baku City Hospital'da urolog androlog Mir Hikmet Qiyasov tərəfindən icbari tibbi sığortayla böyrək daşı əməliyyatları tamamilə ödənişsiz icra olunur. Əlaqə nömrəsi 050 662 69 92. Doktor, laqeydlik sadəcə fiziki yox, həm də psixoloji məqamda da belə bir halda təzahür eləyir ki, bu yaxınlarda məşhur Rusiyanın Çerniqovskaya adlı alimi var, çox sevirəm o qadını, belə maraqlı düşüncələri var. O belə bir çıxışında dedi ki, əgər siz düşünürsünüzsə ki, 22-23 yaşında valideyn olub, hansısa dünyaya yeni gəlmiş fərdi yetişdirəcəksiniz, çox yanılırsınız, 23 yaşında biri, 25 yaşında biri, yeni bir şəxs yetişdirəcək zəkada deyil. Biz hələ tam insan olaraq formalaşmamış, qucağımıza uşaq alırıq ki, mən uşaq böyüdəcəm, mən insan böyüdəcəm. Amma valideyn də uşaq da əslində paralel böyüyürlər. Burada bəzən olur ki, valideyn uşaqdan nəsə öyrənir, onun hansısa xarakterini özünü uyğunlaşdırır. Məsələn, bu cür yanaşsaq, tutalım, düşünsək ki, hə, bu dünyaya gələn yeni bir bədəndir, mən onun yeməyini, içməyini verməliyəm, amma o həyatını və gələcəyini o necə quracaq, ondan asılıdır. Yəni, belə deyək də, yeni yola başlayan uşağa itələmək nə dərəcədə lazımdır? Amma bunun bir başqa tərəfi var, həddindən artıq manipulyativ valideynlər var. Hansı institutu oxuyacaqsan, nə geyinəcəksən, saçını necə eləyəcəksən, bunlara da qarşılar. Bu laqeydlik və manipulyasiyanın ortası varmı? Bəli, aşırı kontrol da ailədə şiddət, psixoloji şiddət sayılır, toksik münasibətlər sayılır ki, həmin ailədə böyüyən övladlar heç ümumiyyətlə qərarsız olurlar.
Və xüsusilə oğullar əgər belə böyürürsə, bu 6-cı gün mənə cütlük müraciət edib, xüsusilə bizim verilişə qulaq asıb radioda bəli, emosional sönmə haqqında danışanda onu dinləyiblər və müraciət ediblər ki, bəs yoldaş etiraf eləyir bəy ki, mənim anam evdə gigimondur, bütün qərarları o verir və anama oxşayan bir xanım istirdim, tapdım. Aldığı xanım çox uğurlu, ambisiyalı bir xanımdır. Amma onların evində problemlər var. Qaynanana bir yerdə yaşayırlar. İstəyirdi qaynana ondan ki, bir yerdə yaşasınlar. Amma sonradan bir neçə aydan sonra bu mümkünət olmadı. Ailə ayrıldı və problemlər başladı. Yəni, ana daimi müdaxilə eləyir, daimi istəyir onların öz evinə kontrolun altına salsın. Və həmin bəy baxmayaraq ki, artıq 30 yuxarı 30 plus 32, hə. Elə bir deyir ki, mənim sadəcə onlardan bir asılıq var, bir qorxu var. Yəni emosional asılıq deyirik biz ona. Qərar verə bilmir. Maddi sırf asılığı var onlardan. Xeyir, onlara kömək eləyir. Mən sırf burada psixoloji asılıqdır. Kartını da verib anasına. Anasındadır kartı, bəli, hal-hazırda deyil, mövcud bu. Əgər indi eşidirlərsə bilirlər ki, onları misal gətirirəm, amma onların timsalında göstərmək istəyirəm ki, nə qədər bu kontrolluq sonradar keçir, onların ailəsində müdaxilə eləyir və problemlərə gətirib çıxarır. Yəni, bəy olaraq, ailə başçısı olaraq, bir kişi olaraq qərarlar verə bilmir. Təbii ki, xanım nə qədər bu belə deyək də, öhdəliklər öz üzərinə götürsün. Övlad, öz işi, ailə işləri, ailə qərarları axır ki, tükənir. Məhz bu xanımda onların ayrı-ayrıqda fərqli sindromlar idi. Bəydə emosional asılıq anasından, xanımda emosional tükənmə sindromu tükənib, heç nə istəmir, həvəssizdir, işə motivasiyanı itirib. Hətta ayrılmaq üzrədir. Bəli, belə ona gedir. Ona gedir. Ona görə gəliblər ki, mən bununla bir yerdə qala bilmirəm, heç bir qərar verə bilmir, ancaq anasının belə deyək ağzına baxır ki, maması nə deyəcək? Baxın, bu doktor, burada ana da gəlməlidir mi sizin yanınıza? Amma ana ana özündə axı onun fərqində deyil, 60 yaşında artıq adam yaxın. Birisi mən həmişə deyirəm ki, 40 yaşa dək əqidələri, inancları dəyişdirmək olar. Sonra sanki sementləşir. Aha. Bəli, insanı işləmək çox çətin olur. Hə, kim özü dərk eləyərək gəlir 40 yaşdan yuxarı, o əladır. Amma əsas bizim əqidələrimiz haradasa 40 yaşa qədər formalaşır. Yəni, əgər biz müasir, dəstək edici bir yanaşma özümüzdə bəhs edirik, inkişaf edirik, uşağımız da onu görür, övladımız da onu görür, o başa düşür ki, məsələn, universitet seçimi olmalıdır, sərbəst, ailə qurduğum insan mənim seçimim olmalıdır. Valideynlər nə isə tövsiyə eləyə bilər, hansısa, necə deyim, məsləhətlər verə bilər. Təcrübələrinə dayanaraq. Bəli, amma yenə də təcrübəyə əsasən mən onunla razı deyiləm. Mənim təcrübəm 20 il bundan qabaq tam fərqli idi. Mənim övladımın təcrübəsi tam fərqli idi. Onun aldığı təhsilin üsulları tam fərqlidir. Mənim mühitim tam fərqli idi. Mən necə öz təcrübəmə əsasən deyə bilərəm onu? Ona görə də bizim təcrübəm bugünkü gündə işləmir, hörmətli valideynlər. Biraz açıq, zəkalı olmaq lazımdır ki, həyat çox dəyişkəndir, çox dəyişir və biz ona uyğunlaşmalıyıq. Biz nə qədər qapalı olsa, nə qədər məhdudiyyətlər yaratsaq öz beynimizdə, yox, bu belə deyil. Deməli ki, siz övladınıza şiddət yaradırsınız, amma oturub bərabər üzbəyüz danışsaq ki, səni nə narahat eləyir, gəl danışaq, bəlkə mənim hansısa yanaşmam, mənim vizyonum bugünkü gündə uyğun deyil, sən mənə izah elə, açıq olmalıyam. Bəli, burada açıq dialog, qorxular lazım deyil, insanlar elə bil qorxur ki, mən avtoritetliyimi itirəcəm, ona görə gəl mən belə inatkar kimi çıxış eləyim, nəyəsə tiran olum. Hə, nə əldə edirsiniz? Uşaqlarınız qorxur, o qədər qorxur ki, sonra ümumiyyətlə özünü də dərk eləmir, dərk etmədən də problemlər yaranır. Valideyndən qorxan uşaq müdürdən də qorxur, müəllimdən də qorxur, qonşudan da qorxur. Və həmin bu cütlüyə qayıtsaq, deməli, belə çıxır ki, həmin həyat yoldaşı öz yoldaşından da qorxur. Sevgi var idi əvvəldə, bir-birindən çox istəyirdi, amma hal-hazırda emosional bundan da asılıq yaranır. Zaçım, niyə? Yəni, ona görə ki, vaxtı ilə belə bir model ana-ata göstərib, xüsusilə ana göstərib və
onu da vurgulamak istəyirəm ki, övladların psixologiyasının formalaşmasında 13-14 yaşa dək, onlar yəni yetkin, qeyri-yetkin yaşlarında olarkən, valideynlər əsas rol model, belə deyək də, avtoritet bir rol model oynaya bilir. Əgər siz o vaxtda can onu tutmamısınız, uşağınızla dil tapmamısınız, övladınız gedəcək, belə məcazi desəm, çöldə axtarır avtoritetləri, Instagramda, TikTokda, sosial şəbəkələrdə axtarır avtoritetləri özü üçün. Avtoritet deyəndə bir dəfə mənə deyib, siz hansı avtoritetləri? Yəni, biz kriminal avtoritetləri demirik. Bəli. Avtoritet, yəni insanın nümunə seçdiyi, vacib örnək olan bir insan, valideyn olmalıdır avtoritet. Bəli. Əgər olmadısa, onda siz itirmişsiniz öz övladlarınızı, onlar tam başqa bir istiqamətdən inkişaf etməyə başlayır. Xüsusilə biz bunu görürük toksik münasibətlərdir. Toksik münasibət elə bayaqları sözünüzün yarısına cavab verdik, digəri qaldı. Bəli, bəs laqeydlik, bəs ignor etmək, bunlar da toksik münasibətdir. Əgər mən gəlirəm və problemi görürəm, qəsdlə danışmıram və yaxud hər hansı bir hərəkət mənim xoşuma gəlmədi və yaxud valideynin oğla, ata tərəfindən, oğul tərəfindən xoşuna gəlmədi, sanki başlayırlar cəza eləməyə ignor etməklə. Danışmırlar, fikir vermirlər, sual vermirlər, gülümsəmirlər və s. Bu da aqressiyadır. Bu da gizli maskalan. Bəli, bu şiddətdir. Buna biz gizli aqressiya deyirik, maskalanmış aqressiya deyirik. Siz toksik bir münasibət göstərirsiniz. Yəni, mənim danışmağımı sən onda qazanarsan ki, mən istədiyim kimi davranarsan. Siz niyə düşünürsünüz ki, siz istədiyiniz kimi bugünkü gündə əsaslı, düzdür və həqiqətdir və haqlısınız? Elə deyil, elə deyil. Yəni, özünüzü qarşı tərəfin yerinə, övladınızın yerinə qoyun, bütün miyarları öyrənin, amillər nədir bu hərəkətə gətirib çıxarıb? Yəni, özünüz empatik yanaşın. Bax, burada bu məsələlər çox vacibdir. Çox təəssüflər olsun ki, valideynlərin emosional zəkaları bugünkü gündə emosional zəka nədir? Yəni, öz emosiyalarını duymaq, dərk etmək, öz hərəkətlərini qiymətləndirmək, hansı hədəfə aparır, niyyətim nədir, onu başa düşməkləridir. Ya, o da ondan əvvəlki nəslin heç bu anlayışlar haqqında təsəvvürlərinin belə olmamağından irəli gəlir. Bu vərdişi biz yaratmalıyıq bu cür proqramlarla, bu cür çıxışlarla. Biz bu zəkanı formula. Təbii ki, mən düşünürəm ki, hamının buna ehtiyacı yoxdur. Amma şüurlu insan başa düşür ki, hətta ölkənin qanunvericiliyində belə 18 yaşı tamam olmuş fərdin azad seçim hüququ olan bir şəxsiyyət olmağından bağlı qanun deyir. Bunu ki, bu adamın 18 yaşı oldu, bəli, bu fərdi hayatı. Şəxsiyyətdir və sənin ona onunla evlən, bununla evlənmə, hətta bildiyim ki, mən ixtisasca hüquqşünasam və mən həqiqətən çox təəccüblənmişdim ki, məcəllədə var ki, insanı məcburi kimlənsə evləndirmək cinayətdir. Bəli. Amma bizdə bu daimi ailələrdə yaşanan bir şeydir. Gözü ağlaya-ağlaya gəlin gedən qızlar görmüşəm. Bəli. İstəmir o adama. Bu cinayətdir. Yəni, bir insanın, bu sadəcə olaraq biz təbii ki, bir psixiatrla söhbət edirikzə, bunun mənəvi və psixoloji sağlam aspektlərini müzakirə edirik. Amma bu həm də cinayətdir. Məsuliyyət daşıyır. Doktor, yola getməyən valideynlər, hələ uşaqlara toxunmurlar. Hə, ana da, ata da uşağı çox sevir, hər şey çox yaxşıdır, amma öz aralarında bir-birlərinə ana deyir ki, sənin atan adam deyil, ata deyir ki, sənin anan üzə çıxılası deyil, bu cür bir-birlərini təhqir eləyərək, bir-birlərin arasında zəhərli münasibət yaşadaraq uşaqların psixikasında nə baş verir o zaman? Bəli, bu təəssüflər olsun ki, ən tez-tez səslənən bir şikayətdir və xüsusilə artıq yetkin yaşlarda olan müraciət eləyən şəxslərindir ki, mənim valideynlərim, mən gözümü açmış onların münasibətlərini pis görmüşəm, bir-birinə aqressiyayla dediyimiz kimi toksik münasibətləri kimi görmüşəm. Deyirəm, bəs indi, deyir, indi ümumiyyətlə danışmırlar, biri bağda qalır, biri evdə qalır və yaxud ayrı-ayrı otaqlarda qalır, yataqları ayrıdır, sadəcə formal saxlayıblar. Bir ailəni artıq 60 yaşlarındadır. Qonşular üçün, bəli. Və daimi öz aralarında münasibət yaxşı deyil. Deməli, burada elə ondan başlayaq ki, yenə qayıdırıq. Baxın, əgər biz deyirik ki, valideynlər və onların hər bir addımı, münasibətləri, qərar vermə bacarığı, əgər rol model kimi 13-14
14 yaşa dək uşaqlar üçün prioritetdir. Onda nə çıxır? Oğlan uşağı gözünü açır, görür ki, ata-ananı təhkir edir. Və yaxud qız açır gözünü, görür ki, atanın anası haqqında, öz qaynanası haqqında, məsələn, öz anası ilə telefonun qeybət qırır. Və uşağın o psixoloji durumu təhlil etmə bacarığı yoxdur. Bunu həqiqət kimi qəbulur ki, deməli, belə də olmalıdır. Mən bunu belə görmüşəm. Və yaxud ana ataya acı sözlər deyir, bu normaldır. Bu münasibətlərdir. Və bunu götürür norma kimi, özünə əsas kimi və belə davam edir. Təbii ki, həmin uşaqdan necə biz cəmiyyətimizə sağlam bir individ hazırlayaq? Ailə nə üçündür? Ailə institutu onun üçün yaradılıb ki, insanlar birləşib cəmiyyətə sağlam bir nəsil hazırlaşdırsınlar. Amma əgər onların özlərinin arasında sağlam münasibət yoxdur, toksik münasibətdir, bunlar hansı bacarığa görə, hansı biliklərə görə sağlam bir individum hazırlasınlar? Və nəticəni görürük, boşanmalar, heç bir belə deyək, o necə deyək, loyallıq yox, dəyərlər azalıb, əqidələr işləmir, çox boşanmalar qadınlar var. Qadınlar kişiləşib, kişilər qadınlaşıb. Qadınlaşıb, şiddətlər çoxalıb, kriminal statistika çoxalıb, ailə şiddəti nəticəsində müəyyən bir kriminal bir statistikanı görürük. Sığınacaqlar dolub, tənha adam qadınlarla. Və necə olur? Demək ki, bu orta olan nəsil sağlam bir mühitdə böyüməyib ki, sağlam münasibətlər bir-birinə bəsləməyib ki, övladları da elədir. Nə qədər biz toksik münasibət görürük ki, məsələn, nəyin nəticəsində boşanmalar gedir, bəy bir xanımı seçir, sonra keçir kontrola. O da deyir ki, qayğıdır. Hara getdin mənə deməlisən, ora getmək olmaz, geyimə görə nöksanlar tuturlar, nədir bunlar? Yəni, sən insanın, siz demişkən, 18 yaşına adam çatıb artıq, öz qərarları var. İşinə qarışır, iş seçiminə qədər qarışır, geyiminə qarışır, öz valideynlə görüşmə qrafikini tərtib edənlər var. Yəni, biz hansı əsrdən danışırıq, biz hansı sağlam mühitlərdən danışırıq onda? Deməli, çox yazıcı rəfiqələrimdən biri çox savadlı, 4-5 dil, italyan, fransız dilini çox savadlı bir qız idi, biraz gec ailə qurdu. Bir gün zəng elədi, yarım ağlayaraq, dedi ki, qaynanam həftədə bir dəfə gəlir, mənim bu həftə ərzində hansı pəncərəni cədvəllə yazırlar özdə belə ona ki, bu həftə bu pəncərəni sil, yəni mənim oğlum təmiz evdə yaşamalıdır, 2 dəfə süpürürsən, 3 dəfə süpür, hər gün yatmamışdan qabaq pulları sil, o belə öyrəşir. O pressingdən, o sıxılmadan qız ailəni dağıtdı, yəni yaşayıb bilmədi. Savadlı qız idi, işləyirdi. Deyir mənə gəlir, deyir ki, ayda bir dəfə sən pəncərəni silməlisən. Sən hər ay pəncərə silmirsənsə oğlum mikrob düşə bilər, bakteriya ola bilər. Yəni həm gülməlidir, həm bir tərəfdən faciəlidir. Yox, faciədir. Baxın da, burada birbaşa bəlkə təhqirlər yoxdur. Yəni biz onu misal olaraq gətirə bilmirik, amma kontrol var. Yəni mən sənə qrafik tərtib edirəm. O qrafikdən sağ sol çıxdınsa, sən yaxşı bir gəlin deyilsən. Oğluma yaraşmırsan. Yaraşmırsan ümumiyyətlə. Bir cütlük yadıma düşdü. Müraciət etmişlər. Təsəvvür elin ki, orada da bax valideynlər, yəni qaynata qaynana, oğulun oğluna qarşı və qızına qarşı, amma orada deməli gəlinlə bəy qohumu idi. Deyəsən, xala oğlu, xala qızı idi, indi əgər düz xatırlayıramsa və bir tərəfdən deyir ki, mən onu xala kimi çox istəyirdim, amma bir qaynana kimi mən bilmirdim ki, o qədər tələbkardır. Onu o qədər belə bir, necə deyək, aşırı kontroldudur. Deyir, təhkir eləmir, səs qaldırmır, amma belə inadla kontrol edir. Pambuqla baş kəsir. Bəli, sən gedə bilməzsən, bizim evdə bu qaydalardır. Sən bu seçimi edə bilməzsən, bizim nəsildə işləmək yoxdur. Mən qızlarıma icazə vermirəm işləsinlər, sən də işləməyəcəsin. Evdə olanları yadda çıxar. Və böyük bir problem ondadır ki, oğlan da bəy gəlib, bu söhbət ikimizin, üçümüzün arasındadır. Yəni, çox açıq sərbəst danışırlar. Amma bəy də deyir ki, baxın, mən buna hamısını dərk eləyirəm. Amma mən valideynlərimi qoyub, yəni onlar həyət evidə, deyir ki, uşaqlarımız oynayır, uşaqlara yaxşı baxırlar, bizə icazə vermirlər, hətta biz bir yerdə harasa ujuna gedək.
İkisi bir yerdə. İkisi bir yerdə. Axşam yeməyinə qoymaq. Xeyr, olmaz. Ya övladlarla bərabər, ya biz hamımız. İkiniz gedə bilməzsiniz. Yəni biz hansı romantikadan danışırıq? Və ayrılmağa da icazə vermirlər. İcazə yoxdur. Sən övladsan, yeganə bir uşaqmışsan, bizlə olmasan və salam. Bax, biz hansı sağlam mühitdən danışırıq? Təbii ki, bu toksik münasibətdir. Təbii ki, bunların arasında problem yaranıb. Təbii ki, bunlar gəlib çıxıblar ki, doktor, biz artıq bir-birimizə maraq da itirmişik. Heç bir maraq yoxdur. Hardan maraq olacaq ki, onlar ümumiyyətlə hələ bir ujin eləyərək ikimiz nahar eləyə bilmirlər. Nahar, şam yeməyi. Bəli, şam yeməyi. Deyir ki, yanımda oturur, kinoya baxırıq. Qaynana otağa girən kimi oğlan bir 3 metrə hoppanır o tərəfə. Yanında otura bilməzsin. Ayıbdır. Hə, o vaxt belə bir adət vardı. Amma şu indi qucağıma bizim... ala bilmirəm. Bəli. Atamın yanında ayıbdır. Ayıbdır. Sponsor Baku City Hospital. Doktor, bir məqam məsəl üçün mənim məsələlərə bir az hər tərəfli baxmaq vərdişimdən irəli gəlir yəqin ki, biz daim bu yaşlı nəsli günahlandırırıq. Çox məşhur bir Qazaxıstanlı stand-upçı xanım var, onu həvəslə izləyirəm. Deyir ki, mən uşaq olanda nəyisə yanlış eləyəndə anam üstümə qışqırırdı, gedib otaqda ağlayırdım. İndi mənim 42 yaşım var, oğlumun 14 yaşı var, o nəsə yanlış eləyir, mən onun üstünə qışqırıram, o mənə deyir ki, sən çox toksik anasan və mənim sərhədlərimi pozursan, yenə otaqda gedib mən ağlayıram. Uşaq vaxtı da ağlayırdım, indi də mən ağlayıram. Demək olarmı ki, yaşlı nəsil də gördüyünü öyrədir. Onları günahlandırmaq, onları bütün günah, bütün travmalarımızda günahkar bilmək əvəzinə necəsə valyerovat eləyir ruslar, deyir ruslar. Necəsə bu münasibətin arasında onların da şəxsiyyətini və hörmətini zədələmədən kompromisə getmək mümkündürmü? Problem ondadır ki, onlar dərk eləmir ki, bu davranış həqiqətən faciədir, problemdir, uşağa psixoloji travma yaradırlar. Məsələn, bir dəfə onlara hansısa geri dönüm deyilir, iki dəfə deyilir, məktəbdə müəllimlər valideynlərlə söhbət aparır, psixoloqla görüşürlər, amma elə bil, yenə bunların egoları üstəliyir ki, elə bil, təcavüz, emosional təcavüz, aqressiya göstərməyə meyillidirlər. Yəni, insanlar xüsusilə... Bu diaqnozdur, xəstəlikdir. Bəli, bu artıq diaqnozdur, şəxsiyyətdə dəyişiklikdir. Əgər siz egonuzu idarə eləyə bilmirsiniz, yox deyirsiniz, yox, hikkəm belədir, mən belə istəyirəm, belə də olacaq. Nəyin, belə, bahasını nəyin bahasını olsun, nəyin qurbanı olsun, belə uşağımın xoşbəxtliyi, sağlamlığı, psixoloji durumunu olsun, amma mən deyən olacaq da, təbii ki, bu diaqnozdur. Yəni, valideynlər bir balaca özlərini qıraqdan dərk etməlidirlər ki, mənim hərəkətlərim necə görsəni qıraqdan, mən necə davranıram, səsim necə səsləndir. Haqqım varmı belə eləməyə? Haqqım varmı? Ya, və yaxud mən dediyim tərs, normaldır mı? Ton necədir? Sual kimi mi verirəm, yoxsa deyirəm, yox, bu düz deyil. Bir var ki, mən sual verim, sən necə düşünürsən, bunu başqa cürə eləyə bilərikmi? O yerində deyir, yox, bu düz deyil, mən sən indi deyərəm, necə düzdür. Ümumiyyətlə, uşaqsan, otur uşaq yerində, valideyn bilər. Təbii ki, valideyn heç bilmir. Problem ondadır ki, mən valideynlərlə görüşürəm. Heç onlara öz psixoloji durumları hələ fərqində deyirlər ki, normal deyil. Ya emosional tükənmə olub, ya psixopatik cizgilər var, ya çoxunda istirik tipli şəxsiyyətin dəyişiklərin cizgiləri var. Yəni, üsyan edirlər sanki. Nəyləsə razı deyidilər, vaxtı ilə onların iradəsinə qarşı veriblər, ərə və yaxud evləndiriblər kimdənsə, yaxşı sənin övladın neynəsin, sən niyə indi eyni davranışı ona göstərirsən. Elə bil, üsyançıdırlar başa düşürsə, onu da şuraltı edirlər. Birbaşa onu dərk eləmirlər. Yaxşı ki, çevrəmizdə, yəqin ki, sizin də ətrafınızda emosional yetişmiş insanlar da var. Onlar hamilə olanda övladı necə yetişdirmək lazımdır, kitablar oxuyan analardır və yaxud da müxtəlif özünü
yetişdirmək üçün motivasiya videolarına baxan atalardır və bu gənclər arasında daha çox olur da belə. Və bu belə deyək, hazırda 25-26 yaşında olan gənclər 10 il sonra 30 yaşına gəlir, çatır. Uşağını çalışır nə çox üstünə getsin, nə çox çalışırlar qeyd olsun, ortanı tapmağa və daim doğrunu eləməyə çalışır. Amma birdən-birə gəlir uşaq, həddindən artıq aqressiv, hər şeyin çox yaxşı olduğuna görə valideynlərini günahlandıran bir xasiyyət formalaşır. Bu necə olur, doktor? Elə belə insan aqressiv olmur. Aqressiya bizim davranışımıza xas olmayan bir davranışdır. Ümumiyyətlə, aqressiv adam o halda ola bilər ki, nədənsə çox qorxur və yaxud öz hansısa sahəni, məsafəni qorumaq istəyir. Sərhədlərini qoruyur. Bəli, sərhədlərini qoruyur. O halda ola bilər. Yəni, aqressiya psixik sağlam adama xas deyil. 13-14 yaşında keçid dövründə də? Bəli, olmamalıdır. Bəli, orada ola bilər ki, hansısa hormonal dəyişikliklər baş verirsə, məsələn, nə bilim, testosteron artırsa, qıcıqlama ola bilər. Yox, bu məhz necə deyək, ideallı, niyyətli, kiməsə aqressiv davranırsa, bunun yəni psixoloji durumunu araşdırmaq lazımdır, olmamalıdır. Məsələ, bu həftə bir rolik çıxacaq, hansı ki təhlil edirəm. Bunun çox gözəl, məsələn, nümunəsi bizim 1958-ci ilin olan bədii filmimizdə İsmail başrolda Ögəy ana. Aha, bəli. Orada problem nədir? Orada övlad sadəcə nənə tərəfindən ərkən böyülür. Ona görə ki, 5 yaşında bunun anası rəhmətə gedir. Atası onu qoyub kənddə çıxıb gedir, deməli, Bakıya oxumağa. Orada da özünə bir yeni həyat yoldaşı tapır. Və baxın, burada problem ancaq nənədə deyil, burada böyük problem atasında da var. Ata oğulla işləmir, danışmır. Film nədən başlayır? Heç bir məlumatı olmadan, xəbərə olmadan dadan gətirir Bakıdan, təzə ana gətirmişəm sənə, ala. Bunun sözünə yaxşı bax. Halbuki bunu əvvəlcə danışmaq, izah eləmək. Əlbəttə ki. Və uşaqda üsyan yaranır, həm də ki, nənəsi də çalışır bu halda ki, çox ərkən böyüdü, bir sözü iki eləməyib, dərslərini oxumur, oxumasın, nəyə lazımdır, kənd yeridir, get keflən və s. Və təbii ki, bu xanım gələndə, bu xanım və onun övladının, uşağının bu aqressiv davranır. Hətta yazıda da o bir epizod kifayət qədər, bu uşaq toksik münasibət deyil, bu uşaq aqressivdir. Yarasa gətirir otağa, gecə ilə balaca qızın otağına gizlədir yarasanı, o da çıxır, uşaq qorxur. Bir psixiatr olaraq sizə deyirəm ki, o xəstələnir fiziki. Hmm. Amma mən sizə bir psixiatr deyirəm ki, orada bir psixi affekt ola bilərdi uşaqda. Məsələn, çox qorxudan psixologiyası pozula bilərdi. Yəni, bu film maraqlı bir kinodur. Biz buna sadəcə belə yüngül baxırıq. Amma əgər psixoloji təhlil eləsək, bu uşaqda aqressiya niyə baş verir? Buna görə ki, övladla normal işləmirlər, uşaq aqressivləşir, heç kim ona geri dönüm vermir. Sonradan, amma indi Dilara xanım ki, orada bəxti gətirib ki, həkimdir, empatik yanaşır hər kəsə, həmin bu aqressiyalara da qarşı empatik yanaşma ilə dəstək edir İsmailı və İsmail başlayır sadəcə öz hərəkətlərini dəlk etməyə. Bu çox gözəl nümunədir ki, həmin uşaq özünü qıraqdan görməyə başlayır. Amma heç bir uşaq axı onu çox uşaq eləmir. Hər uşaq başa düşmür. Bəli, başa düşmür ki, mən aqressivim, mən normal deyiləm. Elə aqressiya eləyə də gedirlər. Başa düşürsünüz, onu eləyərək gedirlər. Baxın, mən mayın sonunda Polşada olmuşam və Polşada parkda 13-14 yaşında uşaqları görürdüm. Onlar, sən demə, tarix dərslərini parklarda, həmin o muzeylərdə, onların kralların iqamətgahlarında da keçirirlər ki, real olsun. 6 yaşdan 16 yaşa dək mən uşaqları görürdüm. Amma mənim fikrimi daha çox cəlb edirdi 13-14 yaşında övladlar böyük qruppayla. Bax, siz sorğu verin ki, necə davranırdılar? Yəni, indi mən bizimkiləri də görəm də şəhərdə 3-5 olanda sanki o qədər nümayişkarlıq var. Bir-birin qabağında özlərini göstərmək istəyirlər, kim qışqırır, kim onu itəlir, qızlar necəsə gülür, oğlanlar hansısa zarafatlar... Nədir bu diqqət cəlb eləmə arzusu? Bəli, nədir yaranır? Bəli, nədir o? Amma orada mən fikir verdim ki, Avropada məhz Polşadan məsələn söhbət gedir. Bir dənə səs çıxmır.
bir-birinə hörmətlə, müəllimə hörmətlə. Qorxu yoxdur. Baxıram ki, onlarda qorxu yoxdur. Hamısı mülayim simada, hamısı rahat. Sanki görsənir ki, sevgi içində böyürlər, sağlam mühitdə böyürlər. Bunlar qışqırmaq nədir bilmir. Bunlar mütləq özünü göstərmək nədir bilmir. Hamısı belə çox da... Bir-birinin belinə hoppanmır. Yox, yox, yoxdur. Çox böyük bir təəssüf hiss etdim ki, dedim nəticə, yaxşı biz başqa igilimik bəlkə ona görə. Temperamentdən boynuna atdınız hər şeyi. Əslində mən konkret olaraq ana, qız, ata, oğul söhbətinə keçmək istəyirəm, amma ümumi suallar qutarmır ki, qutarmır. Heç biz konkret ana, oğul münasibətlərinə, qız, oğul münasibətlərinə gələ bilmədik. Bunu növbəti dəfəyə saxlayaq. Amma ümumi sualım bundan ibarətdir ki, valideynlərin yanlış tərbiyəsi, yanlış davranışı nəticəsində bəzi uşaqlarda onları dünyaya gətirən varlıqlarda nifrət yaranır. Və bu ən dəhşətlisidir. Və bir dəfə bu cümləni hardasa oxudum ki, anasına və yaxud da atasına nifrət eləyən heç bir fərd heç vaxt heç kimi sevə bilməz, normal ailə qura bilməz. Çünki sənin dünyaya gətirən bir səbəb, sənin başlanğıcın sənə sevgi aşılamırsa, sən onların timsalında bütün dünyanı, o cümlədən bütün insanları düşmən kimi görəcəksən. Valideynlərinə nifrət eləyən kəslərin bu nifrətini müalicə edə bilirsinizmi? Əslində, yenə başlayıq ondan ki, təbii ki, əgər burada sırf hansısa xroniki psixi pozuntular yoxdursa və insanın əgər 40 yox, doktor varsa, artıq farmakoloji, yəni sayıqlama fikri yoxdursa, aşırı ideya yoxdursa, sarışan allar amma yoxdursa, o da müalicə olunur, yoxsa yox? O da müalicə olunur. Amma o dərmanla. O dərmanla. Əgər yox, biz deyirik psixoterapiya ilə, birinci ondan başlamalıdır ki, insan bunu fərqində olmalıdır və vaxtında müraciət olmalıdır da. Əgər biz psixoterapiyadan danışırıq, yəni 60 yaşında bir insan gəlibsə, biz onu necə kömək eləyər? Bunun inancları, əqidələri uca çoxdan möhkəmləşib. Daha yaxşı olar ki, bu cavan vaxtlarda öz üzərində işləsin və həqiqətən başa düşsün ki, onun davranışı, yəni, necə deyək, əsas deyil. Yəni, fərqli bir davranışa da o xas ola bilər. İnsan dəyişilir. Mən ümumiyyətlə hamını çağırıram ki, bu mənim xəsiyyətimdir, mən belə davranıram, qaçın o cümlədən, o cümlə işləmir. Yoxdur. Xəsiyyət olan bir şey yoxdur. Xəsiyyət biz bugünkü gündə qərar verdiyimiz bacarıqlar, özümüzü dərk etmə bacarıqlar, davranışlarımız, vərdişlərimiz cəmidir. Ona görə mən bugün beləyəm deyəm, mən sabah elə olacam, yoxdur elə bir şey. Sabah, bugün əgər mən nəyinsə üzərində işləyirəm, sabah o vərdiş ayrı cürə görsənir. Formalaşacaq. Formalaşacaq. Bəli, siz yayda məzuniyyətdə olarkən saat 10-a qədər yatırsınız, amma saat 8-dən işdə ola bilirsiniz sentyabrdan. Necə olur o? Yatın da 10-a qədər. Yəni, biz mühitə bağlı olaraq, şəraitə bağlı olaraq, öz daxili prioritetlərimizə uyğun olaraq davranırıq və o daxili olan məsləklərimiz dəyişilir. Mən heç vaxt Azərbaycanı tərk etməyəcəm deyən insanlar sonradan görürsən ki, gedir də yaşayırdı orada və adaptasiya olunur. Hə, və yaxud kimsə... Tərsinə. Mən gedəcəm deyənlər buradan sonra gedə bilmir. Bəli, tələbələr gedir orada oxuyur, sonra deyir, yox, Azərbaycandan yaxşısı yoxdur. İtaliyada ikinci kursdan çıxıb gələn, məsələn, bir qız vardı. Deyirəm, sən necə Avropada təhsil? Dedi, mən o mühitdə yaşaya bilmədim. Mənim öz qızım Avropada başlayıb təhsilini. Amma sonradan Azərbaycanda davam edib və mən soruşanda ki, sən Avropadan yaşamaq istəyirsən, deyir, yox, Azərbaycan yaxşıdır. Azərbaycan görürsüz gözəldir. Fərqli, bəli, amma 11-ci sinifdə deyirdi ki, mən burada qalmayacam. İndi mənim qızım elə deyir. Yəni, uşaqlarımızın necə... İndi biz də gənc oluruq da 20 yaşında, səhvlər edirik. Və onlar böyüyür, mən həmişə deyirəm, uşaqlar heç vaxt körpə qalmır, boyu boyuna, ağlı ağlına uyğun olan, özün boyda böyük bir insana çevirib gəlir durur qarşında. Hətta səndən də hündür, dayanır, deyir ki, bunu niyə elədin mən aşağı olanda? Və sən səndən də hündür, artıq səndən də güclü bir şeyə baxırsan, insana baxırsan və yadına düşür o balaca, çarəsiz, gücü olmayan uşağa və başa düşürsən ki, tali nə qədər ədalətlidir. Bugün o sənə o qəddarlığı götürə bilər. Bəzən mənə deyirlər ki, filan kəs valideyni incidir. O dəqiqə gözümün qabağına gəlir ki, yəqin ki, o valideyni uşaqlıqda onu incidir. Çox güman ki, bu məsələlər və baxın ki, yaddaşda qalandır.
Görürsünüz 15 il keçib 5 yaşıydı, 15 il üstündən keçib 20 yaşda xatırlayırlar. Elə mən də insanlarla işləyirəm. Görürəm ki 35 yaşında da 30 il bundan qabaq olan şiddətləri xatırlayır. İndi necə deyək, nə olubsa biz onu təbii ki dəyişdirə bilmərik, amma indi bu gün bu verilişin də elə əsas bizim məqsədimiz, faydamız onda ibarət olar ki, ən azı bu gündən nəsə dəyişdirmək, bu gündən öz övladlarınızla dialoq qurmaq, xüsusilə yeni yetmə və övladlarınız varsa, onları daha da yaxşı düşünün. Professional orientasiyası həyatında düzgün seçim, universiteti seçimi onun nə ilə məşğul olduğundan irəli gəlsin. Sən ikinci qrupa get, yoxdur elə bir anlam. Sən nə ilə məşğul olmaq istəyəcən həyatda? Ondan irəli olaraq artıq seçimini eləsinlər. Doktor, sizlə söhbət yenə bir nəfəsə keçdi. Bilmədim ki, necə bitdi. Suallarımızın da çoxu qaldı. Ümid edirəm ki, növbəti verilişdə bunların hamısını, bu sualların hamısını sizə verə bilmək imkanımız olacaq. Xatırladım ki, qonağımız Baku City Hospitalın psixiatrı, dəyərli doktor Həlimə Qəmərlinskaya idi. Çox sağ olun, doktor, minnətdarım. Və suallarınız varsa, sosial şəbəkələrdə bu verilişdən dəqiqəli kəsimlərimiz olur. Orada yönləndirə bilərsiniz. Ümumiyyətlə, sizə hansı mövzular maraqlıdır, hansı məqamlar var ki, ürəyinizin gizli yerində onu saxlamısınız, nə evdə ailə üzvlərlə bölüşə bilirsiniz, nə digərlərindən. Saxta profil açıb, ad da qoymadan elə orada yaza bilərsiniz ki, bax, bu problem olanlar nə etsinlər? Mən söz verirəm ki, bütün suallarınızı Həlimə xanıma ünvanlayacağam və Həlimə xanım düşünürəm ki, bir verilişi məhz sosial şəbəkələrdən gələn suallar Eləyək. Üzərində fokuslaşdıraq. Çünki Edək. Ehtiyacları var, əgər müalicəsi varsa, yaxınlaşsınlar, sizə müraciət eləsinlər. Xoş. Bu yaxınlarda Səhiyyə televiziyasında xəbərlərdə belə bir xəbər gördüm. Deyirdilər ki, gəl öpüm, sağalsın, əslində elmi cəhətdən təsdiqini tapıb. Araşdırma göstərib ki, həqiqətən ana və yaxud da sevdiyin adam səni qucaqlayıb öpəndə kifayət qədər bədəndə olan xoşbəxtlik hormonları əmələ gəlir və bunun nəticəsində insanın regenerasiya prosesi deyilər, özünü sağaltma prosesi daha da möhkəmlənir. Ona görə də doğmalarınıza sevgi verməkdən çəkinməyin, onları qucaqlamaqdan, öpməkdən, balaca bir fürsəti əldən verməyin. Çünki sevgi və qayğıdan, necə ki bitkilər sudan yetişir, insan da sevgi və qayğıdan çiçəklənir, boyatır, əl qanad açır, qanadlanır. Özünüzü və doğmalarınızı qoruyun. Sizinlə mən idim, Günel İbadova, Baku City Hospitalın psixiatrı Həlimə xanım Qəmərlinskaya ilə. Sponsor Baku City Hospital.